Star Life'da bu hafta. İrade İbrahimova niye gınandı? Kubut da çıksa göze batmış kimi oldu. Evvelceden değiller, sonra hiç alınmır. Memurem dedi. Sevirem. Sevirem. Ne güzel adamsın sen. Kim arıqlamaq istəyirsə film çəksin. Sənətçi gənc müğənnilər haqqında nə danışdı? Çox qarışıqlıq var. İşləyəndə məsəl üçün yaxşıdır, ayrılanda düşmən olmaq lazımdır. Nə artıq sözə ehtiyac yoxdur. Mən düşünürəm ki, bacarmaram. Sən də xəstəsən. Mən toylara can atmıram. Bizim kanaldır, keç açarı bu yana. Həci qaçdı. Yaxşı bir şey gözləmək istəyirəm. Bədbaxtlığı ondadır ki. Qəbul eləmirəm. Payqağay bizə evə qonaq gələndə elə bir cılız insanlar fikir söylüyor ki bu düzgün değil. En çetin şey birinci izleyedir.